Reala baxırsınız, bugün növbəti buraxılış imtahanları keçirilir. Hazırda biz Nərimanov rayonunda yerləşən 45 nömrəli məktəbdəyik. Burada da artıq şagirdlərin buraxılış mərhələsi başlayıb. Bilirsiniz ki, pandemiyadır hazırda. Ona görə də şagirdlərə verilən vərəqələrdə mütləq ki, onların bu binalara girməsi üçün lazım olan vaxt qeyd olunub. Çünki ara məsafəsinin qorunması üçün müxtəlif vaxtlarda gəlmələri şərtdir. Və bugün imtahanlarda 17679 şagirdin iştirak etməsi gözlənilir. Ümumilikdə ölkə ərazisində mən qeyd edim ki, hansı ərazilərdə bugün imtahanlar baş tutacaq. Deməli, Bakı şəhərinin Nərimanov, Qaradağ, Xəzər, Yasamal rayonlarında, Abşeron, Ağsu, Balakən, Füzuli, Masallı, Neftçala, Quba, Zərdab rayonlarında və Mingəçevir şəhərində Dövlət İmtahan Mərkəzi tərəfindən 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtahanları keçirilir. Bugün imtahanlara mərhələli şəkildə şagirdlər buraxılır. Ümumilikdə 85 imtahan binası ayrılıb, 1359 imtahan zalı, həmçinin 225 imtahan rəhbəri, 1712 nəzarətçi müəllim, 170 buraxılışı təşkil edən əməkdar və 85 bina nümayəndəsi ayrılıb ki, imtahanlar rahat bir şəkildə keçirilsin. Hələlik bizdən bu qədər və qeyd edək ki, biraz sonra imtahanlar başlayacaq və hazırda şagirdlərin binalara daxil olması üçün onların ara məsafəsini qorumaq şərti ilə imtahan zallarına, binalarına buraxılış mərasimi keçirilir və imtahanlar aslında başlayacaq. Ətraflı məlumatı bizdən almağa çalışın. Hələlik.